Bəli, günümüzün əsas mövzusu Nərdaranda baş verən hadisələrdir. Burada gecə boyu nələr müşahidə olunub, artıq ötən gün hansı hadisələrin baş verdiyindən məlumatımız var və Baş Prokurorluq İdarəsi də bu barədə açıqlamalar verdi. Və gecə nələr müşahidə etdik və bunu bizim əməkdaşımız Ruslan Eldaroğlu hazırda bizə danışacaq, studiyamızdadır. Salam Ruslan, sabahın xeyir olsun. Sağ olun, bax, gecə boyu nələri müşahidə etdin? Bilirəm ki, sən saat 4-ə qədər Nərdaranda olmuşsan və 4-dən sonra gəlib artıq xəbərçi üçün ən son məlumatları özündə əks etdirən sujet hazırlamışsan. Nəyi müşahidə etdin, nəyi gördün? Açığı deyim ki, biz Nərdaran qəsəbəsinə təxminən saat 23 radələrində çatdıq. Deyərdim ki, qəsəbənin hər iki girişi, həm dəniz kənarı ətrafdan qəsəbəyə giriş, həm də digər bir əsas girişdən polis postları qurulmuşdu və deyərdim ki, bütün qəsəbəyə giriş, çıxış, istər nəqliyyat vasitələri, istər adi bir insanların qəsəbəyə giriş çıxışı tam nəzarətdə idi. Yəni, polis əməkdaşları onları hər birini yoxlayıb, daha sonra qəsəbəyə buraxırdı. Onu da bildirim ki, günün orta saatlarında olan, belə deyək, o postlardakı sıxlıq gecə radələrində biraz azalmışdı. Bu da onu deməyə əsas verir ki, yəni müşahidələrimiz onu göstərdi ki, Nərdaranda vəziyyət biraz stabilləşib. Aydındır. Ruslan, deməli sualı olacaq Tünzəli Rafiq qızının sənə, amma istəyirəm əvvəlcə izləyək, ola bilsin ki, məlumatı olmayanlar var. Baxaq görə nə baş vermişdi ötən gün və Baş Prokurorluğun bu barədə açıqlamaları nədən ibarət idi? Sujetimiz var, sujeti izləyək, daha sonra yenidən müzakirə edəcəyik. Daxili İşlər Nazirliyinin məlumatına görə əməliyyat zamanı polis əməkdaşlarına qarşı silahlı müqavimət göstərilərək avtomat silahlardan atəş açılıb, əl qumbarası atılıb. Xüsusi əməliyyat qrupunun xidmətinin silahdan açdığı cavab atəşi ilə dəstənin 400 üzvünün məhv edildiyi və bir neçə nəfərin yaralandığı deyilir. İki polis əməkdaşı xidməti vəzifəsini yerinə yetirərkən həlak olub. Onlardan birinin baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsinin əməkdaşı 45 yaşlı Vüqar Nəsibov olduğu deyilir. Talib Ağırov da daxil olmaqla 14 dəstə üzvü saxlanılıb. Baş verən hadisəyə dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı da münasibət bildirib. O deyib ki, ictimai siyasi sabitliyə qarşı yönələn hərəkətlər cəzasız qalmayacaq və qalmamalıdır. Nərdaranda törədilən hadisələrə görə din pərdəsinə bürünən, din adı altında radikal hərəkətlərə yol verənlər günahkardırlar. Komitə sədri bildirib ki, bugün Azərbaycanda dini etiqad azadlığı təmin olunub və ölkəmizdə qanun pozuntularının qarşısı qətiyyətlə alınacaq. Aynət Şirkətlər Qrupunun prezidenti Vahid Mustafayev bu hadisələr zamanı ATV və İctimai Televiziya əməkdaşlarına qarşı münasibəti arzu olunmaz adlandırıb. Vahid Mustafayev deyib ki, kütləvi informasiya vasitələri əməkdaşlarına hadisə yerində işləməyə, dəqiq informasiya əldə etməyə şərait yaradılması məqsədə uyğundur. Jurnalistlər ağır şəraitdə olsa belə peşə borclarını yerinə yetirirlər. Onlar daim xalqı məlumatlandırmalıdırlar. Buna görə də jurnalistlərə işləmək üçün şərait yaratmaq hər birimizin öhdəsinə düşən vəzifədir. Aynı Şirkətlər Qrupunun prezidenti Vahid Mustafayev mövqeyini belə açıqlayıb. Bəli, hansı hadisələr baş verdi? Bundan xəbərimiz oldu. İndi isə buyur, Tünzəli, sualını işləyək. Ruslan, sujetdən də gördük ki, dünən bizim həmkarlarımıza qarşı da orada müəyyən hərəkətlər baş vermişdi. Sən gedərkən öz təhlükəsizliyini necə qorudun? Yəni, orada sənin çəkiliş aparmam, informasiya toplamam nə dərəcədə rahat oldu, belə deyək? Biz ora qəsəbəyə daxil olan zaman polis əməkdaşları əlbəttə ki, media nümayəndələr olduğumuzu bildilər və bizi qəsəbəyə daxil olmağımıza şərait yaratdılar. Amma sadəcə olaraq bir şey vurgulayım ki, onlar da bizim informasiya toplamaq borclu olduğumuzu və vəzifə borcumuz olduğunu bildikləri halda yenidən bizə xəbərdarlıq elədilər ki, ərazidə, qəsəbə ərazisində sizin çəkiliş aparmağınız, sizin hərəkətləriniz, sizin davranışlarınız təhlükəlidir. Yəni, orada sizin həyatınız üçün, sizin çəkiliş aparmağınız üçün normal şərait yoxdur. Amma Ruslan, tək səbəb dəstində o deyil. Bilirsən, bəzi kütləvi informasiya vasitələrində çox yanlış xəbərlər yayırlar və bəzən kütləvi informasiya vasitələri bilmirəm, nəyə xidmət edirlər, amma elə məlumatlar yayırlar ki, hadisə yerində olan müxbirə zəng vurursan, deyir ki, burada ümumiyyətlə elə bir hadisə baş verir. Və bu da agresiya yaradır. Bəli, təbii ki, bu agresiya yaradır və elə ona görə də yəqin ki, dünən bu hadisə baş verəndə ora
gedən ATV əməkdaşlarını və ictimai sivilizasiya əməkdaşını o cür təzyiqlərə məruz qoyub. Onlar özləri də bilmir. Əslində bizim peşə borcumuz gedib orada dəyərləşdirmək məlumatı. Orada bir şey də vurğulayım ki, hadisə yerində olan istənilən bir jurnalist təmsil elədiyi qurumun ən azından hər bir müddə yarım saat 15 dəqiqə vaxt ərəfəsində çalışdığı şirkətlə və yaxud da televiziyadakı rəhbər şəxslərinlə əlaqədə kontaktda olmalıdır ki, düzgün məlumatları ona yönləndə ötürə bilsin. Və bu da hadisə yerində olan müxbirin çəkiliş qrupunun gözü qarşısında olan bütün hər bir şeyi doğru şəkildə müşahidə etdikləri. Artıq rəsmi tərəfi biz onsuz da baş prokurorluqdan alırıq və rəsmi qurumlardan alırıq. Hadisə yerində olan hadisə, belə deyək də, baş verənlər televiziyaya və yaxud da hər hansısa bir mətbuat orqanına hadisə yerində olan müxbir və yaxud da çəkiliş qrupu rəhbərinin tərəfindən çatdırılır. Əgər bu əlaqə yoxdursa, bu əlaqədə problemlər varsa, əlbəttə ki, orada bu cür problemlər olacaq. Əlaqə yoxdursa, amma jurnalist həm də ekstremal vəziyyətdə işləməyin qaydalarını da bilməlidir. Biz AYNİS rəhbərliyi tərəfindən belə təlimatlandırılıb, amma bəzən olur da, Tünzalə, bəzən elə yerdə, elə şəraitdə oluruq ki, məsələn, məlumat toplamağa başımız qarşı və yaxud da nəsə olur, heç gözləmədiyimiz anda bir zərbə gəlir. Bəli, ona görə də əsas, məncə, kütləvi informasiya vasitələri bu işdə ehtiyatlı olmalıdır. Çünki bəzən doğrudan da, həqiqətən də sizin bəzilərinə aiddir, təbii ki, sözün yaydığınız o informasiyalar düzgün olmur. Dəqiqləşdirmədən gəldikləri informasiya sonradan ora gedən müxbirlər üçün problemlər yaradır. Çünki bilmir orada cəmaat ki, o müxbir yayıb o məlumatı, yoxsa başqa bir müxbir yayıb. Ona görə. Mən ona görə sözümü vurğuladım ki, rəhbərlik səviyyəsində hadisə yerində olan əməkdaşla tez-tez kontakt əlaqə qurulmalıdır ki, düzgün məlumatları ondan alıb və ictimaiyyətə düzgün şəkildə çatdırılsın. Əgər belə bir şey olanda, əlbəttə ki, avtomatik olaraq orada hər bir şey öz axarıca gedəcək. Problem də məhz bundadır. Bəzi pis çıxmasın, kütləvi informasiya vasitələri, digər televiziyalarda. Yox, pis çıxmır, qətiyyən. Bu yoxdur, həqiqətən, tam səmimi danışaq, bu yoxdur. Amma məsələn, bizdə gecə ərzində dəfələrlə səninlə əlaqə saxlamışıq. Olur, natiqlə də əlaqə saxlamışıq, bizim gecə buraxılış rəhbərimizlə də əlaqə saxlamışıq, redaktorla da ki, yəni hadisələri biz izah eləyək ki, burada nə yerdədir. Məsəl üçün, biz təkcə Nardaran qəsəbəsi ilə kifayətlənməyik. Hadisələrin digər, belə deyək, əhatə dairəsində olan, Sabunçu rayon polis idarəsində olduq, Nardaran qəsəbəsinə nəzarət həyata keçirən Sabunçu rayon polis idarəsinin 14-cü polis bölməsində də olduq. Hadisələr vaxtı xəsarət alan mülki vətəndaşların müalicə olunduğu 3 Salı şəhər xəstəxanasında da olduq. Yəni, biz dolğun informasiya, dolğun məlumat çatdırmadan... Həmin ərazilərdə vəziyyət necədir, Ruslan? Vurğulayım ki, Sabunçu rayon polis idarəsi, əlbəttə ki, Maştağı qəsəbəsi, üzüstürən Nardaran qəsəbəsi həmin rayona tabidir və orada hüququn, asayişin keşiyində məhz Sabunçu rayon polis idarəsi və ələ xüsusda 14-cü polis bölməsi nəzarət edir. Yəni, asayişin qorunmasında 14-cü polis bölməsində, həmçinin Sabunçu rayon polis idarəsinin qarşısında Çevik polis alayının əməkdaşları xüsusi geyim formalarında tam olaraq idarəni, təhlükəsizliyini təmin edirlər. Hansı bir təxribatların baş verməsi? Əlbəttə ki, növbəli şəkildə dünən günorta saatlarından bizim çəkiliş apardığımız təxminən gecə 3-4 radələrinə qədər biz olduğumuz müddətdə biz bunu müşahidə elədik. Həmçinin bir şey vurğulayım ki, tam olaraq Sabunçu rayon polis idarəsinin həm ətraf küçələri, həm idarənin inzibati binası tam olaraq nəzarət altındaydı və idarəyə, onun ətrafına giriş-çıxış tamamilə məhdudlaşdırılmışdı. Xəstəxanalarda səhv etmirəmsə bilə. Xəstəxanalarda da müşahidə apardıq açığı, amma orada diqqətimizi çəkən ən əsas məsələ o idi ki, xəstəxananın iki girişi var, 3 Salı şəhər xəstəxanasının iki girişi var. Hər iki girişdə post qurulub. İstər mülki Nardaran hadisələrindən öncə xəsarət alan və hər hansısa bir problemi olan müalicə alan şəxslər və hadisələr vaxtı xəsarət alan şəxslərin yaxınlarına heç bir informasiya verilmirdi. Onların vəziyyəti ilə bağlı. Hətta deyərdim ki, xəstə yanına gələn vətəndaşlara içəri buraxılmırdı. Xəstəxananın qəbul şöbəsinə nəzarət gücləndirmişdi. Hər halda bunun səbəbləri var. Səbəbləri var. Biz dəfələrlə əlaqə saxladıq ki,
Nardaran hadisələri vaxtı xəsarət alan sayla şəxslərin sayını oradan müəyyənləşdirir. Biz buna tam səmimiyyətlə deyirəm ki, bir neçə dəfə cəhd göstərsək də buna nail ola bilmədik. Çünki konkret olaraq orada belə deyək də informasiya qıtlığı var idi. Polis tərəfindən həmin xəstəxanadan məlumatın sızdırılması qarşısı alınmışdı. Ümid edirik ki, yəqin ki, ərzində biz xəbərçinin buraxılışlarında məlumatlar daha səhv şəkildə alınacaq. Hər halda, yəni bilirsiniz, necədir, mən sizinlə razıyam, bəzən bu qıtlıq olur, məlumat qıtlığı, amma bəzən də lazımdır ki, bax, müəyyən məqamlara, ola bilsin ki, həssas yanaşılmalıdır ki, orada balans qorunmalıdır. Məsələ... Hər halda bugün bizim xəbərçinin əməkdaşları, bugün bizim jurnalist həmkarlarımız bu məsələni diqqətdə saxlayacaqlar və ümumiyyətlə hadisələrin prosesini biləcək, həm aynaspress.com saytından, təbii ki, həm də xəbərçidən izləmək imkanınız olacaq bax, bu hadisələrin gedişatını. Təşəkkür edirik, Ruslan, sənə gəldik, sizə və bunun özünün ətraflı şəkildə müzakirə edə bildik.